Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bugün sizə sözün əsl mənasında çox gözəl, əla bir həyət evimizi təqdim edəcəm. Gördüyünüz kimi çox əla təmirli və xüsusilə də həyət evinə məxsus olan bütün parametrlər burada əks olunub. Gördüyünüz kimi 2 mərtəbəli, bağlı, bağçalı 8 sot torpaq sahəsində inşa olunmuş. Bax bu gözəl evimizi sizlərə təqdim edirəm. Evimizin yerləşmə yeri çox əla, çox gözəl bir yerdə yerləşir. Ümumi torpaq sahəsi 8 sotdur. Tam şəxsi yaşam məqsədi üçün inşa olunmuş bu gözəl evimiz yerləşmə ünvanı o qədər o rahat bir yerdədir ki, yəni əsl siz axtaran sizlər üçün yəni gözəl bir evi tapıb təqdim edirəm. Bax belə bir geniş həyətyanı hissəsidir. Evimizin giriş qapısını göstərəcəm sizə. Deməli, bax gördüyünüz kimi yaşıllıqla əhatə olunmuş, bax belə bir gözəl giriş hissəsidir. Bax buradan belə bir giriş qapısıdır. Bax bu hissə avtomobil üçün çardaqlanıb. Sağ-sol yaşıllıqdır. Burada kiçik əl damısı var. Keçib evimizi rahat, yəni digər otaqlarını da sizə tam ətraf şəkildə göstərəcəm. Təkrar nəzərə çatdırım ki, ümumi sahəsi 8 sot torpaq sahəsində inşa olunub. Gördüyünüz kimi, baxın belə bir möhtəşəm ön hissəsidir. Buradan yan hissəsinə keçirtmək mümkündür. Bu evimiz Masazır qəsəbəsində Cantəpə ərazisinə yaxın, Respublika Dövlət Yol Polisinə yaxın ideal bir yerdə yerləşir. Hardasa evin 30 metrindən 142 sayılı marşrut xəttinə məsafədir. Yəni 30 metr gedirsiniz, 142 nömrəli marşrut xəttinə çatmaq mümkündür. Deməli, bax, belə bir gözəl giriş hissəsidir. Gördüyünüz kimi girişdə baxın belə bir dolap yığılıb. Həqiqətən də sözün əsl mənasında çox gözəl, səliqəli, əla bir evdir. Girişdən daxil olarkən sağ hissədə burada belə bir gözəl qonaq otağıdır. Gördüyünüz kimi döşəməsi parketdir. Ev həqiqətən də sözün əsl mənasında əsl həyət evidir. Qiyməti münasib 800 sot torpaq sahəsində bax bu gözəl evimiz 290 min manata təklif olunur, amma real müştərilərlə qiymətdə razılaşmaq mümkündür. Videomuzu izləyərkən səhifəmizi izləməyi, videomuzu bəyənməyi unutmayın ki, satışa çıxan ilk yeni evlərlə birinci olaraq siz tanış olasınız. Deməli, baxın bu hissədə belə bir gözəl, geniş bir mətbəx hissəsidir. Çox möhtəşəm, geniş bir mətbəx hissəsi var. Əlavə nə sualınız olsa 055 966 45 00 nömrəsi əlaqə saxlayıb ətraflı məlumat ala bilərsiniz. Deməli, birinci mərtəbədə burada belə bir sanitar qovşağıdır, tam təchizat. Bu hissədə belə bir yataq otağıdır. Belə bir səliqəli yataq otağıdır. Pləkanların aşağı hissəsində belə bir boşluq var. Yəni gördüyünüz kimi paltaryan falan yığılıb. Pləkanlar betondur, strik batareykalar falan, hər bir şərait qurulub. Evimizin ikinci mərtəbəsini göstərirəm sizə. Baxın, belə bir geniş ikinci mərtəbəsində xol hissəsi var. İkinci mərtəbədə olan birinci yataq otağıdır. Baxın, bu formada uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Həqiqətən də çox gözəl, möhkəm tikilmiş bir evdir. Deməli, baxın, bu hissədə belə bir növbəti yataq otağıdır. Uşaqlar üçün nəzərdə tutulmuş ikinci yataq otağıdır. Torpaq sahəsi 8 sotdur. Qiymət 290 min manat başlanğıc qiymət olaraq nəzərdə tutulub. Burada belə bir dolap, şkaf yığılıb. Baxın, bu hissədə belə bir növbəti yataq otağıdır. Baxın, həyətyan hissəsini göstərəcəm sizə. Çox gözəl, əla bir evdir. Əlavə məlumat üçün 055 966 45 00 nömrəsi əlaqə saxlayıb ətraflı məlumat ala bilərsiniz. Bu hissədə növbəti geniş yataq otağıdır. Baxın, burada da belə bir sanitar qovşaq və burada da belə bir şkaf yeri hazırlanıb. Dəyərli izləyicilərimiz, əgər sizin də satılıb olan bir mülkünüz varsa, bizlə əlaqə saxlaya bilərsiniz. Deməli, baxın, burada da belə bir ikinci mərtəbədə olan boş bir belə sahəsi var, artıq əşyaları yığmaq üçün. Dəyərli izləyicilərimiz, videomuzu sonlandırıram. Əlaqə nömrəsini bir daha da qeyd edirəm. 055 966 45 00 nömrəsi əlaqə saxlayıb ətraflı məlumat ala bilərsiniz. Sağ olun, salamat qalın. İnşallah ki, bundan da gözəl evlər sizlərə qismət olsun.